Hansı rübdə mənfi 7, 7 nöqtəsi qeyd olunub? Gəlin, rübün nə olduğunu yadımıza salaq. Rüb koordinat müstəvisinin 4 hissəsindən biridir. Hissələr dedikdə, koordinat oxlarının ayırdığı hissələr nəzərdə tutulur. Bu gördüyünüz x oxudur və bu, yuxarıdan aşağıya gedən y oxudur. Siz onun koordinat müstəvisini 4 yerə böldüyünü görə bilərsiniz. Bu hissələrin hər birini rüb adlandırırıq. Həm x, həm də y-in müsbət olduğu hissə birinci rübdür. Roma rəqəmi birincidən istifadə edirik. Koordinat müstəvisində saat əqrəbinin əksi istiqamətində hərəkət etdikdə x qiymətinin mənfi və y qiymətinin müsbət olduğu rüb ikinci rüb adlanır. Bunu burada qeyd edək. Onu ikinci rüb adlandırırıq. Daha sonra hər iki x və y qiymətinin mənfi olduğu hissəyə gedirik. Onu üçüncü rüb adlandırırıq və yenə Roma rəqəmlərindən istifadə edirik. Sonuncuda isə x qiymətinin müsbət və y qiymətinin mənfi rüb olduğu dördüncü rüb adlanır. Gəlin mənfi 7, 7-nin hansı rübdə olduğuna baxaq. Bunu tapmağın iki yolu var. Burada x-in qiymətinin mənfi olduğunu deyə bilərsiniz. Bizim x qiymətimiz mənfidir. Odur ki, sola hərəkət etməliyik. Deməli, bu tərəfdə olacaq. Biz koordinat müstəvisinin bu tərəfində olacağıq. X mənfi olduğundan biz ya ikinci ya da üçüncü rübdə olacağıq. İndi y qiymətinin müsbət olduğunu bilirik. Y qiymətinin müsbət olduğunu biliriksə, əgər x qiymətimiz mənfi və y qiymətimiz müsbətdirsə, ikinci rübdə bir yerdə olacağım. Bunu tapmağın digər yolu isə sadəcə onu qeyd etmək və ikinci rübdə olduğunu görməkdir. Gəlin bunu edək. X mənfi 7-dir. Bu mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6, mənfi 7-dir. Düzgün etdim. 1, 2, 3, 4, 5, 6, 7. Bu x-dir. Mənfi 7. İndi isə 7-yə qalxmalıyıq. Çünki y müsbət 7-yə bərabərdir. Deməli, 1, 2, 3, 4, 5, 6, 7. Mənfi 7, 7 nöqtəsi buradadır. İkinci rübdədir.